Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyə sizdən xahiş edirik. Azərbaycanda fevralın 28-inə görə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi esəcək. Havanın temperaturu gecə 5-7 dərəcəcəsdir, gündüz 9-12 dərəcəcəsdir. Bakıda gecə 5-7 dərəcəcəsdir, gündüz 10-12 dərəcə istiləcək. Atmosfer təzyiqi 769 mm civa sütunu təşkil edəcək. Nisbi tutubət 65-75% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmurlu olacaq. Lakin gündüz bəzi şəhər rayonlarında kişikimli yağış yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq şəhər küləyəcək. Havanın temperaturu gecə 1-6 dərəcəcəsdir, gündüz 12-17 dərəcəcəsdir. Dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Tibbi meteoroloji proqnozda gəlincə fevralın 28-də Abşeron yarımadasında hava şəraitinin mühüm dəyişikliyi gözlənilmir. Meteoroloji amillərin zəif və mülayim tələddüdü medianəs insanlar üçün əsasən əlverişlidir. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.